Bir vaxt ayrılığı təsvir edərdin. İndi ayrılmışıq. Təsvir edirsən. Bir vaxt görüşümə gəlib gedərdin. İndi yuxularıma gəlib gedirsin. Bir vaxt mən sənindim. Sən mənim tənim. İndi o barədə düşünməyirsən. Bir vaxt gözlərimdən öpərdin mənim. İndi gözlərimə görünməyirsən. Bir vaxt bizi görən ayrı seçməzdi. İndi bizi görən nə fikirləşir? Bir vaxt aramızdan su da keçməzdi. İndi aramızda dağlar yerləşir. Sonraki peşmansılıq vermir fayda. Bu söz həqiqətdir. İnanıram mən. Çünki bu peşmansılığı mən də çəkmişəm. Səni sevdiyimə utanıram. Nə səni, nə sevinç hissi güdürəm. Çünki mən dərdimlə dostluq edirəm. Dərdim hara gedir, mən də gedirəm. O harada dayanır, dayanıram mən. Səni sevdiyimə utanıram. Ayrılıq qəlbimə zəhərli bir ox. Axtardım bu dərdin çarəsi də yox. Gecələr həsrətindən çarpayıya yox. Elə bil məzara uzanıram mən. Səni sevdiyimə utanıram mən. At mənim sevgimi ayaq altına. At mənim sevgimi ayaq altına. Tapdala, üstündən keç, əybi yoxdur. Sevgim tapdalanar, qürurum sınmaz, nə olar? Canın sağ olsun, heç əybi yoxdur. Mən sənin sağlığına badə qaldırım. Sən mənim qanımı iç, əybi yoxdur. Nə olar, canın sağ olsun. Heç əybi yoxdur. Oxuyaq Mehman bir şey. Bizim bir mahnımız vardı Rəşad Dağlı ilə. Yəni onu duet oxumuşduq. Onu neçə dəfə efirdə istəyiblər məndən. Onu Rəşad Dağlı ilə bir yerdə oxumuşduq. Rəşad durubsa yuxudan oyanıbsa ona da salam deyirəm buradan. Amma o qədər istədilər. Dedim onu tək ikisimiz bir yerdə yazmışıq. Amma tək oxuyum tamaşaçıları çox istəyirlər. Ürəyim bir eşq ilə döyünür, onu hər gecə gizlicə düşünür. Açıram, yumuram gözlərimi, yenə gözlərimə o görünür. Görürəm, baxa-baxa mənə yanaşır, gözlərim baxışından qamaşır. Sevirəm, mən o gözləri sevirəm, o baxış o gözlərə yaraşır. Mənə necə baxsa da qəlbimi mənə necə baxsa da göz yaşım axsa da qəlbimi hər dəfə odlara yaxsa da ya. Mənə necə baxsa da göz yaşım axsa da qəlbimi hər dəfə odlara yaxsa da ya. O mənim cananımdır, həm gözüm, həm canımdır. Dərdliyəm, dərmanımdır, onu heç kimə vermərəm. O mənim ürəyimdir, ən gözəl mələyimdir. Mənim öz gərəyimdir, onu heç kəsə vermərəm. Bunu bir bənd oxudum, yəqin o Rəşadla yaxşı oxumuşum, onu tək oxuyamıram. Şeir deyənək. Yarım əğyarın əlini tutdu, mənə yar olmadı. Yarım əğyarın əlini tutdu, mənə yar olmadı. Fəryad etdim hər gecə, heç kəs xəbərdar olmadı.
Məcnunun əfsanəsin doğrultdum öz eşqimdə mən. Amma cananım mənə Leyla tək həmkar olmadı. Neyniyim əğyar üzündən puç olur eşqin sonu, gülünə yazıq bülbülün sahib çıxan xar olmadı. Dün gecə saldım onu yada, elə sancdı ürək. Nəbzim hər dəm öz döyüntüsünə ümidvar olmadı. İndi unutmaq üçün onu özgə bir yar tapmışsan. Bir dəfə çəkdi başım pərviz sənə ağır olmadı. Sonra yadıma nə düşürdüyümdə bir zəfir. Mən deyirdim, bu sevgidən demişəm, keçən verişə demişəm. İndi deyirəm, valla məndə çox elə sevgidən, məhəbbətdən yoxdur, başım qarışıb dəyişmələrə. Sevgi və... Valla mən gəlin bir... Keçən dəfə də istəmişdilər məndən, hətta bildilər, bugün bu verişə gəlirəm, dünəndən anonslar da gedir. Bilirlər, pərvizlənlər gəlib ki, o ata-ana haqqında bir iki şeir var məndə. Bütün atalara, analara qurban olaram. Yəni, onların haqqında mən elə bir şair deyirəm, nəsə yazdım, dızıma qara eləmişəm. Mən yazıq anama çox zülm elədim. Ağladım, gecələr qoymadım yatsın. Mən onun yuxusuna haram qatdıqca, o yazıq çalışdı başımı qatsın. Dəyərdin nəyəsə bir də əl vursan, tutaram əlini yandırıram sonda. Bax, hamımıza deyilən sözdür də bu uşaqlıqda, hamın edir, babal, əl vurma, əlbi yandırarım. Dəyərdin nəyəsə bir də əl vursan, tutaram əlini yandırıram sonda. Bir dəfə kibritdən əlim yanmışdı, anam ürəyi yanırdı onda. Sağ olun, çox sağ olun. Davam edeyim mi? Olsun, davam elə, gəlsin. Ata, bu adın yanında Allah ən ucuz bilibdir, ən çox qiyməti. Ana, bu adın bu kəsin Allah ayağının altına sərib cənnəti. Ata var arxayın ol ki, var arxan. Qolunun gücü var, qüvvəti vardır. Ana var, atasız övlad böyüdür. Qəlbində bir ata qeyrəti vardır. Atanın ay Allah sən özün qoru, tutmasın övladı nalə fəryadı. Ananın qarğışı, naləsi, ahı, süd kəsər qabağı, tutmaz övladı. Atadır övladı üçün şam tək əriyən, qalmaz övladına biganə kimi anadır. Anadır şəm kimi qoyub övladın, dolanan başına pərvanə kimi. Atasız övlada yetim deməzlər. Atasız övlada yetim deməzlər, deyərlər arxası qüvvəsi yoxdur. Anasız bir övlad görəndə məncə, deyərlər yetimdir, heç kəsi yoxdur. Dəryadır bu ata, ana tərifi. Pərviz aldı o dərya səni qucağına. Zənnimcə bu şeir həmən dəryadan bir damla düşübdür sənin varağına, bir damla düşübdür sənin varağına. Çox sağ olun, Allah bütün ataları, anları var eləsin.